İnsanların gecə infarkt keçirməsi ilə bağlı araşdırma aparılıb, səbəblər açıqlanıb. Bununla bağlı Baku City Hospitalın kardioloqu Validə Ağayeva danışıb. Həkim bildirib ki, bədənimizdə 5 və 7 litr arasında qan var və bunun bir qismi sudur. Həddindən artıq su itirildiyi zaman qan tündləşir. Bu hal yay istisində və gecə saatlarında daha çox baş verir. Bildiyiniz kimi, infarkt daha çox səhər saatlarında baş verir. Statistikaya görə səhər saat 6-dan 9-a kimi daha çox infarkt qeydə alınır. Bunun bir neçə səbəbi var. Normada gecələr insanlarda ürək döyüntülərin sayı azalır, təzyiq enir, qanın sürəti azalır, maddələr mübadiləsi yavaşlayır. Səhər saatlarında bütün bu proseslər fəallaşır. Təzyiq qalxır, ürək döyüntülərin sayı artır, qan dövranı sürətlənir, qan laxtalanır. Bu proseslər infarkta səbəb olur. Həmçinin mütəxəssis bu halların qarşısını almaq üçün gecə yatmamışdan əvvəl 1-2 stəkan su içməyi tövsiyə edir. Bundan əlavə araşdırmalar göstərir ki, gün ərzində suyu düzgün qəbul edən insanların infarkt riski azalır. Bədəninizdə suyun düzgün qəbul edilib-edilməməyini bilmək üçünsə sidiyinizin rənginə baxmağınız kifayətdir. Əgər sidik tünddürsə, deməli daha çox su içməyə ehtiyac var.